Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Xətai rayon dairəsinin təşkilatçılığı ilə ehtiyata buraxılmış gənclərin valideynlərinin, veteranların və ictimaiyyət nümayəndələrinin iştirakı ilə silahlı qüvvələr sıralarından ehtiyata buraxılmış hərbi vəzifəlilərin qarşılanma mərasimi keçirilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Xətai rayon idarəsinin rəisinin müavini İsmail Abbasov gəncləri vətən qarşısında vəzifələrini uğurla başa çatdırmaları münasibətilə təbrik edib. Ümummilli lider Heydər Əliyev tərəfindən əsası qoyulmuş ordu quruculuğu prosesinin prezident Ali Başkomandan İlham Əliyev rəhbərliyi ilə uğurla davam etdirilməsindən söz açıb. Tədbirdə həmçinin hərbi vəzifəlilərə ehtiyatda xidmət haqqında məlumat verilib, onların hüquq və vəzifələri diqqətlərinə çatdırılıb.